Hal-hazırda Türkiye'nin Aydın vilayetinin Aydın rayonunun Akçova qəsəbəsində Fövqəladə Hallar Nazirliyinin ötən gün Türkiyəyə göndərilən 4-cü qrup üzvləri Türkiyəli həmkarları ilə birgə yeni yangın ocağının söndürülməsi əməliyyatlarına başlayıblar. Kanal 13 Axaraza istinadən xəbər verir ki, qəsəbəyə yaxın dağlıq ərazidə başlayan və qısa müddətdə şiddətlənən yangın əhali üçün ciddi təhlükə yaratdığından yangının söndürülməsinə böyük qüvvə səfərbər olunub. Hazırda Akçova bölgəsinin üzərində olan, yəni qəsəbədən yuxarıda olan ərazidə böyük bir yangın var. Buradan da görünür, ərazidə böyük bir duman hiss olunur. İndi buradakı ilkin binanın arxasında görünür, dağlar bütövlükdə meşə yangını şiddətlənib, havanın da isti olması hazırda yangının şiddətini artıran bir amildir. Hazırda tərəflər. Türkiyə özün tərəfi hazırda nə edəcəklə bağlı ümumi məşvərə keçirir. Bundan sonra əməliyyətə başlanılacaqdır. Hazırda biz Muğla'da değil de məhz Aydın ərazisindəyik. Budur. Yani hadisənin tam dəqiqliyi ilə anlamaq üçün ətrafa baxırıq. Budur. Hazırda biz Akçova qəsəbəsindəyik. Bura artıq Muğla yox, Aydın ərazisidir. Yangın artıq Aydın ərazisində müdaxiləyə keçibdir. Muğla'da da ərazilərin bəzilərində hələ yangınlar davam etsə də, artıq Aydın'da yangınlar daha şiddətli olduğu üçün 200-ə yaxın Fövqəladə Nazirliyinin xüsusi risk qrupunun və yangından söndürmə briqadasının nümayəndələri buradadır. Ərazi yangının şiddəti görünür. Dağın artıq bu hissəsi bütövlükdə yanıbdır və yangın şiddətlə sağa doğru verir. Burada küləyin də təbii ki təsiri böyükdür. Eyni zamanda ərazidə çox sayı gənc şam ağaclarının olması və qozalarının tərkibinin yağlı olması yanğının sürətlə yayılmasına gətirib çıxarır. Ərazi göründüyü kimi 4 tərəfdən dağlarla əhatə olunubdur. 4 tərəfi də dağların hər tərəfli gənc meşə ağaclarından ibarətdir və bu da yanğının şiddətli olmasına gətirib çıxarır. Budur biz yenidən Azərbaycan Fövqəladə Hallar Nazirinin yanında mühafizə xidmətinin Türkiyəyə yenicə ezam olunmuş qrupunun yanındayıq. Burada artıq onlar da ilk tapşırıqlarına çıxmağı gözləyirlər.